Studio İlgarlı təqdim edir. Bomba kimidir sürətli yaxdaşların, gəzir sözü söhbəti yaxdaşların. Bomba kimidir sürətli yaxdaşların, gəzir sözü söhbəti yaxdaşların. Piyora girib meydana Ən birinci kim satı deyin bana Bu da olacaq qisməti yaddaşlarım Bu da olacaq qisməti yaddaşlarım Bomba kimidir sureti yaddaşlarım Bomba kimidir sureti yaddaşlarım Gəzir sözü söhbəti yaddaşlarım Gəzir sözü söhbəti yaddaşlarım Sürəti yaddaşların gəzir sözü söhbəti yaddaşların bomba kimidir sürəti yaddaşların gəzir sözü söhbəti yaddaşların qorxulu yol ölümdən oynayırlar fırladıb rol ölümdən oynayırlar bir də sağ sol ölümdən Bomba kimidir sureti yaddaşlar Bomba kimidir sureti yaddaşlar Gəzir sözü söhbəti yaddaşlarım Gəzir sözü söhbəti yaddaşlarım Zahay 1015-i deyran eləyir 90 el kanalaşda 4 kan eləyir Elə sürür yaddaşları Ona verilir qiyməti yaddaşlarım Bomba kimidir sürəti yaddaşlarım Gəzir sözü söhbəti yaddaşlarım Bomba kimidir sürəti yaddaşlarım Gəzir sözü söhbəti yaddaşlarım DJ Cemal təqdim edir.